almayın. Elə uşaqdan danışmışkən, ailələr var ki, uşaqlarına oyuncaq almaqda belə çətinlik çəkirlər. Var, var bu ailələr. Nə oyuncaq? Elementar məktəbli paltar, kitab, dəftər, bağçaya gedir, əyninə paltar. Maşallah, qiymətlərə də baxırsan, böyükdən seçilmir. Uşağa da aldığım ayaqqabının qiyməti eynidir, özümə aldığım ayaqqabının. Uşağınki daha bahadır. Bilirlər ki, valideyn məcbur olur alır. Uşaq pulu məsələsi. Bizə yazılan mesajlar arasında ən çox toxunulan mövzu və biz də bu məsələni yenidən sujet halında sizə təqdim edirik. Dəfələrlə təqdim etmişik. Bir daha təqdim edirik. Verilə bilərmi? Hansı şərtlər altında? Nə təklif edir ekspertlər? İzləyək. Mən istəyirəm ki, Azərbaycanda uşaq pulu verilsin. İstəyirəm ki, heç olmasa hər uşağa 100 manat pul verilsin. Mütləq. Bax, nəvəm doğulub. Bir aylıq xərci harca 300 manatdır təzə. Əlbəttə lazımdır, uşağı saxlamaq lazımdır. Xarici ölkələrdə verdiyi kimi bizim də Azərbaycanda istəyərdik ki, uşaq pulu verilsin. Uşaq pulunun bərpasının vacib olduğunu düşünənlər arasında millət vəkili Aydın Hüseynov da var. Ölkəmizdə ünvanlı sosial yardım proqramı həyata keçirilir. Uşaq pullarının verilməsini mən belə düşünürəm ki, bunu da ünvanlı etməliyik və əlbəttə uşaq pulları verilməlidir, bu ünvanlı olmalıdır. Yəni, hansı ailənin gəlirlərini müəyyən bir həddən aşağıdırsa, həmin ailələrə uşaq pulunun verilməsi daha məqsədə müvafiqdir, daha uyğundur. Sosioloq Sənubər Heydarova isə əksini düşünür. O deyir ki, uşaq pulu dövlətin məcburi öhdəliyi olmamalıdır. Uşaq pulu ümumiyyətlə dünyada belə qəbul olunub ki, bu dövlətin həvəsləndirici bir aktıdır. Daha çox ikinci Dünya müharibəsindən sonra, məsələn, bir çox ölkələr bunu tətbiq edir, xüsusən SSR-də bundan sonra. Bu adların verilməsi, qəhrəman ana filan adının verilməsi, bu o demək idi ki, SSR-də adam çatışmırdı, işçi qüvvəsi çatışmırdı, buna görə bunu edilmişdi. Hal-hazırda Azərbaycanda buna ehtiyac yoxdur. Bəs uşaq pulunun bərpa edilməsinə Azərbaycanın dövlət büdcəsi imkan verirmi? Təbii ki, imkanları mövcuddur və mən hesab edirəm ki, gəlirliyindən asılı olmayaraq, yəni ayrı seçkilik olmaması üçün bütün uşaqlara məktəbə qədər müavinətlərin bir forması olmalıdır, məktəb zamanı başqa bir forması olmalıdır, institutda oxuyan zaman digər formalar olmalıdır. Bu təcrübələr müxtəlif ölkələrdə mövcuddur. Mütəxəssislər hesab edir ki, uşaq pulunun verilməsi həm də demografik vəziyyətin yüksəlməsinə öz töhfəsini vermiş olar. Təbii artımın əmsalına biz baxanda, biz görürük 91-ci ildə əgər 1000 nəfərə təbii artım əmsalı 20 düşürdüsə, 2011-ci ildə bu 13,5-ə düşüb hər 1000 nəfərə təbii artım. 2021-ci ildə bu 3,5. Yəni görürsüz, azala-azala gedir dinamika. Hesab edirəm ki, uşaq pulu mütləq verilməlidir. Bu təkcə demografik problem deyil, həm də dövlətin bir atalıq qayğısıdır. Məlumat üçün qeyd eləyək ki, Azərbaycanda uşaq pulu 2006-cı il 1 iyun tarixindən etibarən verilmir. Onun bərpası barədə sadəcə müzakirələr gedir.